İnsanlar olsun, əziz müəllimlər, dəyərli müdavimlər, hər birinizi yenidən Enel Akademiya YouTube kanalında görməyə şadam. Deməli, sayıca 6-cı olan ümumi sınağımızın insanını sizinlə paylaşmaq istəyirəm. Deməli, deyir, ilk hərfi A hərfi ilə başlayan bütün sözlər ahəng qanuna tabi edirsə, həmin cümlə haqqında hansı fikir doğrudur? Bax, sual, baxın, ilk hərfi A hərfi ilə başlayan bütün sözlər. Yəni, cümlənin ilk hərfi A hərfi ilə başlayan bütün sözlər ahəng qanuna tabi edirsə, həmin cümlə haqqında hansı fikir doğrudur? Ümumiyyətlə, dilimizdə belə bir qayda yoxdur ki, cümlə A hərfi ilə başlayırsa, yəni A qalın saiti ilə başlayırsa, sözdəki saitlər hamısı qalın olsun. Yəni, belə bir şey yoxdur. Sözlərin ahəngi var bizdə, cümlələrin ahəngi yox. İndi baxaq, deyir, A variantına deyir ki, cümlədə əsası ola bilməz. Ola bilər, niyə də ola bilməz? Məsələn, deyirəm ki, A hərfi ilə başlayan bir söz deyək, cümlə deyək. Məsələn, deyirəm ki, anam gəldi, düzdür. Anam sözündə birinci sözümüz A hərfi ilə başladı və ikinci sözümüz isə əs saiti ola bilməz, deyir. Oldu axı, gəldi sözü, ikinci sözümüz əs səsi olan sözdür. Bir bəndə baxaq, cümlədə yalnız sadə söz işlənməlidir. Bu da səhvdir. Çünki, məsələn, deyirəm ki, cümlə yalnız sadə sözlərdən ibarət olmadı. Məsələn, deyirəm ki, anam mənə kömək etdi. Görsünüz mü? Burada mürəkkəb söz oldu. Yalnız sadə söz işlənməlidir, fikir də yanlışdır. Cümlədə düzətmə söz ola bilməz. Məsələn, deyirəm ki, anam işləyir. Niyə düzətmə söz də oldu? D variantda deyir, cümlədə həm incə, həm də qalın saitlər ola bilər. Hə, bu doğru fikirdir, ona görə deyini yazacaq. Hansı qoş saiti sözün yazışı tələfüzündən, deyilişi ilə yazışında fərqi yoxdur? Yazılışı ilə deyiliş arasında bəraətdir, şücayətdir, məcmuayədir. Bu sözlər yazıldığı kimi deyilir, ona görə D variantı olar. Təyyarə yazıb təyyarə deyirik, ailə yazıb ailə deyirik, müəllim yazırıq. Yazılışı və deyiliş arasında fərq yoxdur. Əslində, müəllim sözündə yazılışı və deyiliş arasında fərq yoxdur. Ona görə biz bu testdə iki cavab işarə eləməliyik, C və D. Verilmiş xüsusiyyətlərin yalnız birinin aid olduğu variantı seçin. Maniyyəli tələfiz olunur, kər qarşılığı var. Yanaşı gəldikdə biri fərqli tələfiz olunur, söz əvvəlində işlənmir. Verilmiş xüsusiyyətlərin yalnız birinin aid olduğu söz... Üçüncü sistem neyə aiddir? Maniyyəli tələfiz olunur, kər qarşılığı yoxdur, yanaşı gəldikdə biri fərqli tələfiz olunur, qoşan olar heç vaxt fərqli tələfiz olunmur, söz əvvəlində işlənmir. Niyə sözün əvvəlində? Məsələn, nadir deyirəm, sözün əvvəlində gəldi. Bir variant olacaq, bu maniyyəli tələfiz olunur fikridir. Əcnəbi dildə danışan bir şəxsin nitqində söz və ifadələrin təhrif olunmuş intonasiyayla tələfizi bir sözə necə adlanır? Aksent. Yeraltı su yolu, su kəməri necə adlanır? Təbii ki, yeraltı su yoluna, su kəmərinə biz kəhriz deyirik, deyə variant olar. Dağlıqda olan düzən yerlər necə adlanır? Dağlıqda olan düzən yerlərinə yayla deyirik, yayla deyirik. A variant olar. 7-yə baxaq, hansı mürəkkəb sözü əmələ gətirən sözlərdən ikincisi adətən müstəqil işləmir, birincisi ilə birlikdə işlənir. 17-ci testdə D variantı olar, yalvar, pəxarmaq. Mürəkkəb sözü əmələ gətirən sözlərdən ikincisi adətən müstəqil işləmir. Deməli, yaxarmaq sözü ayrıqda işləmir adətən. Ona görə doğru cavab 7-də D variantı olar. 8-ə baxaq, qeyri sözünün iştirak ilə yaranan sözlər quruluşca hansı növdə olur? Qeyri sözünün iştirak ilə yaranan sözlər mürəkkəb sözlər siyasında biz görürük. Qeyri dəqiq, qeyri səlis və divisini yansılar. 9-da hansı söz bitişdirici samit olub olmadığını əminliklə söyləmək olmur. Təbii ki, C variantı olar. Niyə görə C olar? Ondan sözünü mən zəhv kimi də düşünə bilərəm. Mən ondan o əvəzlik... Onda daha doğrusu, ondan yox, onda. Məsələn, deyirəm, onda mən balacaydım. Mən vaxt nə zaman onda, burada zərf kimi düşündüm. Bir də var, deyirəm, onda kitabım qalıb. Onda, yəni, o şəxs əvəziydi, nə bitişdirici, da isə alça his kimişdəm, C variantı. Ona görə dəqiq söyləyə bilməyəcəyimiz C variantıdır. Əməliklə söyləmək olmur. Sual əvəzi hansı nitq hissəsini əvəz edə bilir? Sual əvəzlikləri aid olduğu bütün əvəzlikdən başqa bütün əsas nitq hissələrini əvəz edir. Çünki əvəzliyin özünə məxsus sualı yoxdur.
Verilmiş sözlərdən neçəsi yalnız say kimi işlənər? Yalnız say kimi işlənənlər, bir sözü say, yalnız say kimi, həm də ədad kimi işlədə bilərik. Bir-bir sözünü biz bir-bir zərf kimi düşünürük. Birincidir, say kimi düşünə bilərik. Birgə sözünü zərf kimi düşünə bilərik. Birdən-birən zərf kimi düşünə bilərik. Birləşməyi fiil kimi düşünürük. Birlik isim kimi düşünürük. Dörddə bir say kimi düşünürük. Dörddə bir say kimi düşünürük. Bir neçə, bir qədər, biri. Bir qədər zərf kimi də düşünə bilərik, say kimi də biri sözünü əvəzli kimi də düşünə bilərik, say kimi də. Deməli, burada qaldı, nə qaldı burada? Deməli, burada dörddə bir qaldı, bir də bir neçə. İki sözü düşünə bilər, B variantı. B variantı. Deməli, 12-yə baxaq, hansı söz həm düzətmə isim, həm də düzətmə feil kimi düşünə bilər? Təbii ki, burada görüşdür sözünü. Görüşdürmək feili kimi düşünə bilərik, düzətmə feil kimi, həm də görüşdür. Nədir görüşdür? Görmək feilinə görüş ismi yaradıb, dırısı xəbəri şəkisi kimi düşünə bilərik, C variantı. Hansı cümlədə xəbəri yanlış göstərilmişdir? Xəbərlər işarələnib, gördüyünüz kimi. İnsan canlılardan şüurlu olması ilə fərqlənir. Nədir fərqlənir? Daha, xəbər yanlış göstərilməyibdir. Daha sonra 13-də sən dərsi yaxşı öyrənmisən, öyrənməmsən, nə etməmsən, öyrənməmsən, yanlış deyil. Dünənki hadisədən sonra ürəyim sıxılır. Nədir ürəyim sıxılır? Fransızca birləşməyə ifadə olunub düz xəbər. Birinci şərtimiz bilmədiyini danışmamaqdır. Birinci şərtiniz bilmədiyini danışmamaqdır. Bütövlükdə xəbər deyil. Nədir bilmədiyini danışmamaqdır? Nə birinci şərtimiz? D variantı olar. Burada xəbəri bilmədiyini danışmamaqdır. Xəbər olmalıdır. 14-də baxaq, hansı feil sadə cümlədə işləsək, həmin mübtədə, həmin cümlənin mübtədəsi olmayacaq. Məsələn, çatdırım, daha doğrusu çatışmır. Məsələn, deyə bilər ki, yemək çatışmır, dərman çatışmır. Nə etmir çatışmır, nə yemək, nə dərman. Xoşum gəlir, xoşuma gəlir. Məsələn, deyirəm ki, o xoşuma gəlir. Kim o? Mübtədə artırdım, düşürdüm. Gecikməyəcək. Məsələn, deyirəm ki, qızım gecikməyəcək. Nə etməyəcək, gecikməyəcək. Kim qızım? Və yaxud da danışmaqdır. Deyirəm, işimiz danışmaqdır. Nədir danışmaqdır, nə işimiz? Amma acığım gəlir. Məsələn, deyirəm ki, ondan acığım gəlir. O acığım gəlir, alınmır axı. Ona görə mən burada sənə bir vəziyyətdə onu tamamlıq kimi düşünürəm də. Yəni, xəbər kimi düşünürəm, onu müftiyada kimi düşünə bilmirəm. Acığım gəlir, məsələn, ondan acığım gəlir. Kimdən? Görsən, kimdən sualını versən. O acığım gəlir, alınmır axı. D variantı olacaq, burada müftiyada olmayacaq. Hansı cümlədə xəbər suala cavab verir? Hansı cümlənin xəbəri suala cavab verir? Kimdir günahkar? Kimdir? Sual əvəzlikləri bir iki suala cavab vermədən xəbər olur. 15-də deməli anı çıxdıq. O mümkün deyil, deyir. O içində olub olmamaq mümkün deyil. Var dövləti var idi. Hədsiz var dövləti var idi. Meta var, yox, bəs, mümkün, lazım, gərək. Bu tipli sözlər müstəqil cümlənin xəbəri olur, amma suala cavab vermədən xəbər olur. Ona görə anı, beyni, cəni, deni çıxdıq. Amma Y variantında mən bugün hazırlığa başlayacağım. Y variantı olar. Sonra. Verilmiş cümlədə hansı cümlə üzvü həmcinsdir? Qaynana gəlinin və nəvəsini gözaltı süzərək onlara göz qoyur, oğrun-oğrun izləyirdi. Nə edirdi göz qoyurdu, nə edirdi oğrun-oğrun izləyirdi. Doğru cavab xəbərlərdir də, həmciniz xəbərlər verilibdir. 16-da B olar. 17-də Azərbaycan, Türkmənistan, Qazaxıstan, İran, Rusiya, bütün Xəzəryanı ölkələr siyahıda var. Həmcins üzvlərdən sonra ümumiyyətləri söz gələndə qayda demişdik ki, tri vasitəsindən ayrılacaq, ona görə B olar. Həmcins üzvlər ixtisar oluna bilənlər sırasına verilə bilməz. İxtisar oluna bilməyən şəxslər içərisində bir zaman şəxslərini qeyd etmişik. İnkarlı şəxslərdir, zaman şəxsi bunlar ixtisar oluna bilməz. Tabi tərəfi zərflə ifadə olunmuş söz birləşməsini seçin. Tabi tərəf birinci gələn tərəfdə asılı gələn asılı sözdür. Təbii ki, ora getdikcə olar, C variantı olar 19-da. 20-də hansı birləşmənin birinci tərəfi təsirlik halı sayılı ifadə olunmuşdur? Təsirlik halı sayılı ifadə olunan D variantı olar. 5 alan, yəni 5-i alan deyə bilərik. Bugünkü izahımız bu qədər. Gələn dərs görüşmək ümidi ilə hələlik sağ olun.